Azərbaycanda alternativ enerji mələq gündən günə artır. Dünyada sürətlə yayılmaqda olan ən sərfəli elektrik enerjisi günəş enerjisidir. Panellər ölkəmizdə vətəndaşlar tərəfindən istifadə olunur. Türkiyəsin Aspakov vəsaitindən xəbər verildici, əsasən istilə ölçülərdə tətbiq olunan günəş panelindən istifadə Azərbaycanında da inkişaf etdirilməkdədir. Nəzərə alınmaq lazımdır ki, ölkəmizdə il ərzində ən azı 300 günəşli gün olur. Bu isə günəş panellərindən istifadəyə böyük imkan yaradır. Bəs Azərbaycanın günəş panellərinin quraşdırılması ilə bağlı dövlət siyasəti necədir? Hazırda layihələr həyata keçirilib, hansı da nəzərdə tutulub? Ölkədə bu alternativ enerji həyatına keçmək üçün hansı işlər görüləcək? Bu suallara cavab tapmaq üçün Azərbaycan Energetika Nazirliyinə sorğu ünvanlanıb. Nazirlikdən cavab olaraq bildirildi ki, hazırda Bəynəlxalq Əsgər tərəfindən həyata keçirilən 330 MW gücündə Qara Dağ günəş elektrik stansiyasının tikintisi üzrə işlər davam edir. İçin hesablamalara əsasən stansiya tərəfindən illik təqribən 500 milyon kilovatsat elektrik enerjisi istehsal olunacaq ki, bu isə ildə təqribən 110 milyon kub metr təbii qaza qənaət etməyə və 200 min ton karbon emissiyasının atmosferə çıxılmasının qarşısını almağa imkan verəcək. Buna əlavə MP şəcəti ilə cəbrədə illik təxminən 500 milyon kilovatsat elektrik enerjisinin istehsal proqnozlaşdırılan 340 meqavat gücündə şəfəq günəş elektrik stansiyasının inşası üzrə danışıqlar davam etdirilir. Asiya İnkişaf Bankının dəstəyi ilə həyata keçirilən üzən günəş panelləri sisteminin inkişafına dair birliklərin mübadiləsi və texniki yardım dəstək pilot layihəsi çərçivəsində Böyükşor gölündə 100 kW-a qədər gücə malik olacaq fotovoltaik sistemə quraşdırma həcminə çatmaq üzrədir. Bununla yanaşı mə Mənimin ŞECT ilə 50 mərhələdə ümumi cədi 4 gigavat olacaq bərpə olunan onlarcı layihələrlənin qiymətləndirilməsi, inkişafı və həyata keçirilməsi ilə bağlı razılıq ədə edilib ki, onu da 1 gigavata günəş enerjisinə düşür. Eyni zamanda digər bir beynəlxalq çəcəti ilə 12 gigavatadək yaşıl enerji layihələrinin araşdırılması və reallaşdırılması üzrə çərçivə müqaviləsi imzalanıb ki, Bu nöqtə 1 gigavatı günəş enerjisin payına düşür. Bu isə gələcəkdə digər bərpa olunan enerji stansiyaları ilə yanaşı günəş elektrik stansiyalarının da inşa ediləcəyini deməyə əsas verir. Günəş panellərinin satışı ilə məşğul olaraq şirkətlərindən birinin rəsmisi Hicmət Çərimov açıqlayıb ki, elektrik enerjisi günəş panelləri ilə təmin etmək mümkündür və bu panellər üst sistem üzə çalışır. Birinci sistemi 11 deyilir ki, O da şəbəkə ilə sinxron işləyir. Gündüzlərdə günəş panellərindən elektrik enerjisi alınır. Axşam olduqda isə elektrik şəbəkədən alınır. Bu sistemin fəaliyyət nəticəsində vətəndaşlar müddəllərinin 40-60% qənad etmiş olurlar. İkinci sistem onqredit adlanır ki, bu da akkumulyatorlu sistemdir. Şəbəkə olmayan yerlə günəş panelləri vasitəsilə elektrik avadanlıqları tam qidalanıla bilir. Günəş panellərinin sayı isə işlədilən elektrik avadanlıqlarının gücü və sayından asılı olur. Tək günəş paneli ilə elektrik enerjisi almaq mümkün deyil. Bura digər qurğular da daxildir. Sonuncu sistemnə hibrid deyilir ki, İşiq sənəndə elektriklə təhsiz edə bilər və əqmindəslər də günəş panelindən elektrik enerjisi ala bilər. Bu sistemlərlə artıq qalan elektrik enerjisi şəbəkəyə ötürülə və ya Azər İşıq ASC-yə satıla bilər. Hər üç sistem üzrə verilmiş texniki təhqiqatlar üzrə qiymətlər dəyişir. Elektrik enerjisi panelləri həm bina, həm də həyət evlərinə quraşdırıla bilər. Günəş panellərinin quraşdırılması ilə bağlı 150 kW-a qədər hər hansı qurumdan icazə almağa da ehtiyac yoxdur. 150 kW isə 350-300 kvadrat əraziyə kifayət edir. Qeyd etdik, evlərə günəş panelləri ilə bağlı sistem quraşdırılması minimum 2000-5000-ə başa gəlir. Ərazisə və avadanlıqların sayı çox olduqda isə qiymət daha çox olur.